Hürmetli Prime Tbilisi internet televiziya tamaşaçılarım, sizi görməkdən çox şadam və bugünləri məndə fürsətdən istifadə edib internet televiziya vasitəsilə hər birinizi salamlayıram və məqsədim, məramım bugünləri bura gəlməkdə ölkəmizdə Azərbaycan dilli məktəblərin problemlərindən bağlı və bu problemlərin həll yollarından bağlı sizə öz ürək sözlərimi çatdırmaq istəyirəm. İlk növbədə mən internet televiziyamızın fəaliyyətindən bağlı onu demək istəyirəm ki, çox gözəl bir təşəbbüsdür. Və bu, hər şeydən əvvəl Gürcüstanda yaşayan soydaşlarımızın bu və ya digər problemlərini heç olmasa biz bu internet televiziya vasitəsilə birbirimizə çatdıra bilirik və məlumat alırıq və kimin kim olduğunu ağın qaradan seçilməsinə biz rəvac verə bilirik. Yaxşı olardı ki, gələcəkdə bu internet televiziya şəbəkəsi, sosial şəbəkəsi xüsusi bir televiziya kanalından əvəz olunaydı. Gürcüstanda sırf azərbaycanlılara xidmət edən bütün günü bu və ya digər siyasi, ictimai, mədəni və sosial xəbərləri verə biləcək bir xüsusi bir televiziya proqramı olsaydı, daha da sevindirici olardı. Amma hər halda ki, buna bugünlər bizim imkanımız yoxdur. Yaxın ki, müvafiq təşkilatlar, hökumət təşkilatları, qeyri-hökumət təşkilatları, o cümlədən Azərbaycan Respublikası yaxın ki, bu məsələ ilə düşünər, vaxtında bir addım atar və biz azərbaycanlıların problemlərini nəinki biz internet, sosial şəbəkələr vasitəsilə, eyni zamanda bütün Gürcüstanda yayımlanan xüsusi bir televiziya vasitəsilə eşidərik, bilərik və özümüzü biz Gürcüstanda yaşayan çox sayılı gürcü xalqları ilə eyni bərabər səviyyədə, eyni bərabər hüquqlu, bütün informasiya vasitələrindən istifadə edən bir insanlar kimi özümüzü hiss eləyə bilərik. O ki, qaldı, bugünlər mənim sizinlə görüşməm. Görüşümün əsas məqsədi, əvvəldən dedim, təhsillə bağlı olan problemlərimizdən olacaqdır. Bugünlər məktəblərimizdə fəaliyyət göstərən müəllimlərimiz, məktəb direktorlarımız bu problemlərin həllini axtarıb tapmaq istəyirlər. Amma bir məsələ var ki, bugünləri ölkəmizdə təhsillə bağlı, məşğul olan, yaxud olmayan insanlar çıxırlar, İnternet, televiziyaya, sosial şəbəkələrdə özlərinin qeyri-obyektiv, qeyri-subyektiv fikirlərini söylüyürlər və bu da bizim ümum işimizə xələl gətirir. Mən əvvəlcə sizə bir baş ağrısı olmasın, bu yaxınlarda Gürcü Arzusu Siyasi Partiyasının Marneoli rayonu üzrə deputatı Mahir Dəziyevin, özü də müəllimdir Mahir Dəziyevin, Azərbaycan dilli məktəblərimizin, yəni milli məktəblərimizin fəaliyyəti və taleyi ilə bağlı çıxışı haqqında bir kəlmə söz demək istəyirəm. İlk növbədə Mahir Dəziyevin yəqin ki, çıxışını dinləyənlər olub. Orada iştirak edən insanlar da bilmirəm, ona özlərinin etirazını bildirdilər ya bildirmədilər. Amma mən Mahir müəllimə demək istəyirəm ki, bugünlər Gürcüstanda yaşı 100-dən artıq olan bizim milli məktəblərimiz fəaliyyət göstərir. Həmin məktəblər böyük bir tarixi, mədəni və elmi bir yol keçiblər. Və bugünlər həmin məktəblərdə elə Mahir müəllimin özü də dərs alıb o müəllimlərdən və bugünləri bizim azərbaycanlılarımızı parlamentdə təmsil edir. Bu, hər şeydən əvvəl özünün keçmişinə, bu günlə və sabahına ədəbsizlik və hörmətsizlik əlaməti olaraq mən bunu qiymətləndirirəm. Məktəblərimiz nə qədər varsa, bizim milli məktəblərimiz o deməkdir ki, bizim dilimiz var. Və Nəriman Nərmanovun bir sözünü xatırlamaq istəyirəm. Nəriman Nərmanov böyük inqilabçı idi. O deyirdi, bir xalqın dilini bağlamaq istəyirsənsə, onun tərəqqi qapısını, məktəbini bağlayınan bilmək lazımdır. Məktəblər bizim tərəqqi qapımızdır. Məktəblər bizim ümid yerimizdir, inkişafımızdır, dilimizdir. Biz ana dilimizə ögey münasibət bəsləmək. Nəyə görə? Biz gürcü dilini öyrənək. Xeyr, bugünlər gürcü dilini öyrənməkdən ötürü dövlət və Gürcüstan Təhsil və Elm Nazirliyi bir sıra layihələri həyata keçirir. Bu layihələrdən biri gürcü dili ikinci ana dili kimi. İkinci layihə gürcü dili gələcək uğurlarımız üçün layihələrini həyata keçirir və 100-dən artıq gürcü müəllimləri azərbaycanlıların və ermənilərin kompakt yaşadığı bu və ya digər yerlərdə gürcü dilinin tədrisi ilə məşğuldurlar
ve gürcü dilini öğretmeye çalışırlar. Bu layihelerin her biri dövlət için büyük sermaye demektir. Ama buna bakmayarak dövlət tarafından bu keçirilen layihelerin heç birinin neticesi yoktur. İzahata ihtiyaç yoktur, azizlerim. Mən də məktəbdə oxuduğum bir dövrdə, elə də mənə qulaq asan yaşlı nəslin nümayəndələri əgər dinləyirsə bizim bu verilişimizi, bilirdilər ki, məktəbdə təhsil həftəsinin günü 6 günü idi və 6 günün bircə günündə, bircə saat bizə gözü dil tədris olunurdu. Və nəticə göz qabağında idi. Nəticə bugünkü vəziyyətlə müqayisədə çox əla idi və yüksək səviyyədə idi. Baxmayaraq ki, bugünləri məktəblərimizdə 5 günlük təhsil günü qeyd olunubdur və hər gün gürcü dili tədris olunur. Yəni həftədə bizim doğma Azərbaycan dili kimi həftədə 5 saat gürcü dili tədris olunur. Gəlin görək nəticə var mı? Nəticə və nəticəni bu layihələrin həyata keçməsindən bir müddətə qədər yaxud Təhsil Nazirliyi ki, bu layihələrin maliyyəçisidir və maliyyələşdirir bu layihəni. Bu layihəni bir dəfə də olsun Təhsil Nazirliyi tərəfindən monitoring olub bu, yoxlanılıb bu, görəsən ki, doğrudan da bu layihə məktəblərdə necə həyata keçirilir. Günləri, minləri maaş alır. Həmin o gürcü dili gələcək uğurlarımız üçün layihəsinin bugünkü nümayəndələri, məktəbdə çalışan nümayəndələr, onlar nə edirlər məktəbdə? Onların əsas funksiyası, onların əsas vəzifəsi ictimaiyyətlə işdir. Yəni, ictimaiyyətin bu və ya digər nümayəndələri, yaşlı nəslin nümayəndələri var ki, o nümayəndələr gürcü dilini öyrənmək istəyirlər, gürcü dilində yazıb oxumaq istəyirlər. Həmin o layihə ilə bağlı məktəbdə çalışan müəllimlər ictimaiyyətlə məşğul olmalıdır. Dərsdən kənar olaraq qalmalı və məktəbdə gürcü dilinə həvəs göstərən, gürcü dilini öyrənmək istəyən şagirdlərlə məşğul olmalıdır. Onlar məktəbdə dərs deməməlidir. Bugünlər onlar məktəbdə həm dərs deyirlər, dövlətdən minləri maaş alırlar, həm də 18-20 saat dərsləri var məktəbdə. Bəs onların ictimaiyyətlə işləməyə nə vaxt vaxtı qalacaq? Və onların ictimaiyyətin bu və ya digər nümayəndəsinin gürcü dilini öyrənən vətəndaşlarla nə vaxt məşğul olacaqlar? Ona görə də mən tamamilə bu layihənin bu formada həyata keçirilməsinin əleyhinəyəm. Qaldı məktəblərdə saat hesabı işləyən müəllimlər var, müqavilə yolundan işləyən müəllimlər var. Hansı ki, onların 18 saat, 20 saat dərsləri var. O müəllimlər canla, başla məktəbdə gürcü dilini öyrətməyə çalışırlar. Amma onlar çox az səviyyədə maaş alırlar. Hətta onların haradasa orta əmək haqqı 300-350 lari təşkil eləyir. Və ona görə də bu müəllimlərin acığına gəlir, bu layihə ilə işləyən müəllimlər 1000 manat, minləri maaş alır. Amma məktəbin həqiqi əsaslı müəllimi isə 300-350-ləri maaş alır. Bunların arasında ziddiyyət yaranır. O deyir, bu müəllim öz işini görsün, o deyir ki, bu müəllim də öz işini görsün. Məktəb direktorları da bu müəllimlərə qarşı biraz biganəlik göstərirlər. Ona görə ki, onlar bilirlər ki, bu nümayəndələr Təhsil Nazirliyindən gəlmiş nümayəndələrdir və elə bilirlər ki, onlar Təhsil Nazirliyinin demək tapşırıqlarını yerinə yetirirlər. Yəni, məktəb direktorları həmin layihə çərçivəsində məktəblərdə fəaliyyət göstərən müəllimlər arasında özlərinin ziddiyyətlərini yaratmırlar. Yəni, tələblərini yüksək səviyyədə eləmirlər. Nəticə də büyün budur. Və gürcü ictimaiyyəti, gürcü ictimaiyyətinin nümayəndələri, bu və ya digər ixtisas sahibləri deyirlər ki, azərbaycanlılar dil öyrənə bilmirlər. Bilmirlər ki, bu dilin bugünləri öyrətmə səviyyəsi çox aşağıdır. Ona görə də məktəblərimizdə uşaqlarımıza az çox yazı, oxu öyrədirlər, bir neçə şeir öyrədirlər. Bununla da hər şey kifayətlənmiş olur. Son nəticədə bizim uşaqlarımız orta təhsil atestatı almaq üçün CAT sistemi ilə imtihan verirlər. Yəni, gürcü dili əsas bir fən kimi məktəbdə tədris olunur. Yəni, gürcü dili bizim məktəblərimizdə həm dövlət kimi, Gürcüstan Konstitusiyasının 8-ci maddəsində görə həm dövlət kimi, həm də gürcü dili məktəblərimizdə 2-ci ana dili kimi tədris olunduğu üçün bizim uşaqlarımız gərək heç də gürcü məktəblərində təhsil alan özlərinin həm yaşıdlarından yerdə qalmamalıdırlar. Vaxtilə bizim respublikamızda 100-150-dən çox İctimai məktəblərimiz fəaliyyət göstərirdi. Və Milli Hərəkat Partiyası dövründə Təhsil Nazirliyi
Lomaya olan bir vaxtda məktəblərin optimizasiya məsələsi ortalığa düşdü. Yəni məktəblər ixtisara düşdü. Yəni böyük məktəblərə birləşdi. Az sayılı kontingenti olan məktəblər. Bunun səbəbi nədən irəli gəlirdi? Bu ilk növbədə hər şeydən əvvəl Təhsil Nazirliyi xüsusi bir izahat elədi ki, güya məktəblərin infrastrukturası yaxşıdır. Yəni məktəblərin tavanı uçur, yəni məktəblərin divarı sökülür. Ona görə uşaqların burada təhsil alması qeyri-mümkündür. Və bu şərtlə kiçik məktəbləri böyük məktəblərə birləşdirdi və həmin məktəblərin administrasiyasını da ləğv elədi. Və elə məktəblər var ki, Təhsil Nazirliyi o vaxtları belə bir qərar da verdi ki, 1 kilometrdən artıq əgər iki məktəb arasında məsafə varsa, burada SASKOLO, SAAVTOBUSO proqrama deyirlər. Məktəblərin avtobus proqramını həyata keçirdi Təhsil Nazirliyi və həmin avtobuslar vasitəsilə kiçik məktəblərin şagirdləri böyük məktəblərə daşındı. Bu da hər şeydən əvvəl çoxlu etiraza səbəb oldu və istər valideynlər arasında, istərsə də müəllimlər arasında saatların miqdarı azaldı, istərsə də müəllimlər ixtisara düşdü və bu proses məktəblərimizin gələcəkdə fəaliyyət göstərməsinə bir təkan vermədi. Ona görə ki, bu optimizasiyanın olması nəticəsində bizim 180-170 dənə əgər məktəbimiz var isə, bunun sayəsində məktəblərimiz ixtisara düşdü, optimizasiya oldu. Yəni, xırda məktəblər şagirdlərinin kontingentinə görə, müəllimlərinin sayına görə, eyni zamanda məktəblərdə fənləri tədris edən müəllimlərin olmaması ucbatından həmin o məktəblərin optimizasiyası məsələsi ortalığa düşdü və ona görə də bir sıra məktəblər bu yolla bağlandı. Büyükləri bizim burada sizinlə görüşümüzün əvvəldən də vurğuladım. Əsas məqsədi bizim təhsilimizin inkişafına, bizim gələcək nəslimizin özlərinin gürcü soydaşları ilə, özlərinin gürcü həmvətənləri ilə birgə elm və təhsilə qoşulmasının mani olan problemlər var. Bu problemlərdən biri də məktəbə qədər təhsil müəssisələrinin Gürcüstanda azərbaycanlıların kompakt yaşadığı yerlərdə fəaliyyət göstərməməsidir. Büyükləri bizim uşaqlarımız 6 yaşı tamam olan kimi birbaşa evdən məktəbə gəlir. Amma büyükləri Gürcü balaları, 6 yaşı olan Gürcü balaları, uşaq baxçalarından, artıq onlar Qoqibaşvili bir tanıyırlar, artıq onlar Şotar Ustavelinin əsərlərindən müəyyən fragmentləri bilirlər, artıq onlar süfrədə özlərini aparmaq qaydasını bilirlər, artıq onların gələcəkdə təhsil alacağı məktəb haqqında informasiyaları var, artıq onlar müəllim və şagird münasibətlərini bilirlər. Amma bugünləri bizim zavallı uşaqlarımız birbaşa 6 yaşından məktəblərə dəvət olunurlar, məktəblərə gəlirlər və gələn uşaq da təsəvvür edin ki, heç bir şeydən xəbəri yoxdur. O uşaq heç öz adını da yazmağa hələ bilmir. Və məktəblərdə ibtidai tədris metodikasından, ibtidai metodikayından, yəni ibtidai bilgiləri verməyə çalışan müəllimlərimiz üçün işləmək çox çətin olur. Ona görə ki, onlar hər şeyi sıfırdan başlamalıdırlar. Yaxşı olardı ki, dövlət strukturları bu məsələ ilə bağlı məşğul olsunlar və məktəblərdə də şagirdləri öyrənən xüsusi bazalar yaranmalıdır ki, həmin bazalar şagirdlərin gələcəkdə təhsilə cəlb olunması üçün lazım olan ünsürləri öyrətsinlər. Ona görə də yerlərdə valideynlərimizin əksəriyyəti gəncdir. Onlar büyükləri vaxtı ilə məktəbi yarımçıq qoyub getmiş, az yaşlı olankən ailə quran gənclərdilər. Onlar büyükləri təhsilin və təlimin o qədər də nəyə qadir olduğunu bilmirlər. Amma onların ataları, anaları, yəqin ki, qoca babaları, nənələri bunu daha yaxşı bilirlər. Amma büyükləri, əgər biz bir problemlə bağlı, təhsillə bağlı problemlə danışırıqsa, bizim ictimai məişət məsələlərindən bağlı problemlərimiz ortaya çıxır ki, az yaşlı, çox az yaşlı bizim uşaqlarımız ailə həyatı qururlar və onlar ailə həyatı qurandan sonra onların uşaqları meydana gəlir, dünyaya uşaqları gəlir. Bazı özləri öz uşaqlarının təlim tərbiyəsində məşğul ola bilmirlər. Amma yaxşı olardır ki, bu problemi aradan qaldırmaqdan ötürü bizim gələcək nəslimizin, o körpə balaları
uşaq bağçalarında, məktəbə qədər təhsil müəssisələrində müəyyən təhsilə sahib olaydılar və artıq orta məktəbə fəaliyyətə gələndə, oxumağa gələndə isə müəyyən məsələlərlə tanış ola bilərdilər. Təhsillə bağlı problemimiz böyük bir, qlobal bir problemdir. Yəni, mən təklif edirəm internet, televiziya vasitəmizlə, sosial şəbəkəmiz vasitəsilə ki, qeyri-hökumət təşkilatları birləşək Marneul rayonunda Demokratik Məşğuliyyət Mərkəzində müəllimləri dəvət edək, məktəb direktorlarını dəvət edək və təhsillə bağlı bütün problemlərin hamısını ortalığa çıxardaq və bu və ya digər hökumət strukturlarının qarşısında, o cümlənin görüntüsündən Təhsil Verim Nazirliyi qarşısında bu məsələləri qoyaq və bu məsələlərin həlli yollarını da göstərək onlara və arxasında da duraq bu problemlərin həllini biz tezliklə tapaq. Amma mən bir vətəndaş olaraq, mən bir müəllim olaraq bütün bu təhsillə bağlı problemlərin hamısının həlli yolunu mətbuatda gördüm ki, bizim müəllimlərimizin bugünləri mətbuata böyük ehtiyacı var. Yəni, bugünləri gürcü dilində təhsil, yeni təhsil, bu və ya digər təhsillə bağlı qəzetlər çıxır, sosial şəbəkələrdə yazılar gedir. Amma bunların hamısı gürcü dilində olduğundan bizim müəllimlərimiz informasiya vakumunda olduğu üçün mən qərar verdim ki, Azərbaycan dilində və qismən gürcü dilində olan məktəblə bağlı bir qəzet nəşr etdirim. Çox çətin bir həddindən artıq məsuliyyətli bir işin öhdəsindən artıq gəlirəm və elə başa düşürəm ki, mən bu qəzetin nəşrinə başlayanda haradasa mənim 200-ə yaxın mənim abunəçim var idi. Amma bugünləri şükürlər olsun ki, Dumanisi, Bolnisi, Qardabani, Marni, Oli, Qabal, Qaraçöp mahalından artıq təhsil qəzetinin, bax, sizin gördüyünüz bu təhsil qəzetinin 1800 nəfərə qədər abunəçi müəllimi var. 1800 nəfərin abunəçi müəllimi olmasına baxmayaraq, qəzet 2500 tirajla çıxır, 2500 və bu 700 dənə ekzemplyarını hər ay mən bunun bu və ya digər kətlərdə olanda, çayxanalarda, insanların toplaşdığı yerlərdə mən bu qəzeti pulsuz paylayıram ki, insanlarımız heç olmasa qəzet görsünlər. Qəzet oxuya bilsinlər və bugünləri təhsillə bağlı olan yeniliklərlə tanış olsunlar. Qəzetin əsas məramı, əsas funksiyası Gürcüstan Təhsil və Elm Nazirliyinin Gürcüstanda baş verən Qızıl Gül İnqilabından sonra o sonrakı dövrlərdə olan o yenilikləri, islahatları sırf Azərbaycan dilində özümüzün müəllimlərimizə, oxucularımıza çatdırmaq idi. Və bugünləri mən əgər qəzeti tərifləsəm olmaz. Amma onu bilirəm ki, mənim bugünləri məktəb direktorlarından, müəllimlərdən söhbətimin nəticəsi olaraq onu sizə demək istəyirəm ki, bütün məktəb direktorları, müəllimlər qəzetdən çox razılıq edirlər və illi abunə haqqı 12 larini söyləmədən verirlər bu qəzetə. Və onlar dəfələrlə zəng edirlər, abay müəllim, qəzet niyə geyişir? Hər ay vaxtı-vaxtında qəzetin yolunu gözləyirlər. Ona görə ki, qəzet bugünləri müəllimlərə, məktəbdə şagirdlərə qiymət yazmağı öyrədir. Qəzet bugünləri məktəbdə müəllim əxlaqını, müəllimin əxlaq kodeksini Azərbaycan dilində tərcümə edir. Şagirdlərin əxlaq kodeksini Azərbaycan dilində tərcümə edir. Bu və ya digər normativ aktları, normativ sənədləri, Gürcüstan qanunlarını Azərbaycan dilində tərcümə edir. Və bu tərcümə sayəsində bizim müəllimlərimiz qəzetdə, qəzet vasitəsilə təhsildə gedən islahatlarla tanış olurlar. Mən sizə son nömrəni, məsələ üçün, göstərmək istəyərdim. Təhsil qəzetinin mars ayında mən müəllimlərə müraciət qəbul eləmişəm ki, qiymətləndirmə sistemini oxumalıdır müəllimlər. Yəni, bugünləri bilirsiniz ki, bizim təhsil sistemimiz Avropaya, Bolonya prosesinə doğru getdiyinə görə bütün bizim həyatımızın bu və ya digər institutlarını, ictimai, məişət həyatlarımızı da birbaşa biz Avropaya uyğunlaşdırmaq istəyirik. Ona görə ki, bizim yolumuz geri dönməz yoldur. Biz Avropaya doğru gedirik. Və biz əsas istiqlalımızı, əsas gələcəyimizi biz Avropaya birləşməkdə görürük. Və ona görə də bugünləri bizim müəllimlərimiz, əgər bizim təhsil sistemimiz Avropaya inteqrasiya eləyirsə də,
Bugünlər məktəblərdə dərs deyən müəllimlərimiz bu inteqrasiyadan geridə qalmamalıdır. Avropanın və Amerikanın və eyni zamanda dünyanın bu və ya digər inkişaf eləmiş ölkələrində qiymət sistemi tamamilə başqadır. Biz Rus məkanında olanda məktəbdə 5 qiymət sistemi var idi. Yəni 1, 2, 3, 4, 5. 5 ən yüksək qiyməti idi, 1 isə ən aşağı qiyməti idi. Amma bugünlər bizim məktəblərimizdə 10 bal sistemindən istifadə olunur. 10 bal sistemindən istifadə olunur. 1-ə biz deyirik aşağı, 2-3 qiymətlər orta aşağı, 5-6 qiyməti orta, 7-8 orta yüksək, 9-10 isə ən yüksək qiymətlərdir. Bugünləri təhsil sistemində, məsəl üçün, Təhsil Nazirliyinin bu yaxınlarda bir məlumat verdi və o məlumatı mən qəzetdə müəllimlərimizə çatdırmışam. Qoyub internet televiziyamız vasitəsilə də qəzeti oxumayan insanlara çatdırmaq istəyirəm ki, məktəblərdə şagirdlərimiz orta təhsil attestatı almaq üçün 8 imtahan verməlidirlər. 11-ci sinif şagirdləri, 11-ci sinif şagirdləri 12-ci sinifə keçmədən 3 dənə imtahan verirlər. Tarix, coğrafiya, biologiya fənlərini verirlər. 12-ci sinifdə isə 5 fəndən imtahan verirlər və 8 imtahanı verəndən sonra şagirdlərimiz chat sisteminə, yəni internetlə vasitəsilə, kompüter vasitəsilə imtahan verirlər. Elə imtahan qutaran kimi də şagirdlər özlərinin attestat alıb almamasının orada bilirlər. Ona görə də bütün bu məsələlərlə, şagirdlərimizlə bağlı, ali məktəblərə, abituriyentlərlə bağlı, demək, abituriyent 2015, abituriyent 2014 elanlarını, məlumatlarını Azərbaycanla tərcümə edirəm ki, bizim orta məktəbi qutaran şagirdlərimiz ali məktəblərdə abituriyent olaraq imtihan verən zaman özlərini necə aparmalıdırlar? Onlar orada telefon aparmalıdırlar, kalkulator aparmamalıdırlar. Yalnız onlara lazım olan əşyaları su apara bilərlər, qələmlərini apara bilərlər. Yəni, bütün bu şeyləri, o imtihanla bağlı proseduralar ki var, o proseduralar mən Azərbaycanla tərcümə edirəm ki, şagirdlərimiz orada yarımçıq imtihandan eşiyə çıxmasınlar. Bugünləri bizim müəllimlərimizi ən çox maraqlandıran demək, müəllimlərin sertifikasiya imtihanıdır. Müəllimlərin sertifikasiya imtihanından bağlı müəllimlərin nəzərinə çatdırmaq istəyirəm ki, müəllimin işgüzarlığının, peşə inkişafının və vəzifə artımının sxemi Gürcüstan Təhsil və Elm Nazirliyi tərəfindən işlənildi, xüsusi ekspertlər tərəfindən işlənildi və təsdiq olunmaq üçün parlamentə verildi. Parlament bu sxemi təsdiq elədi və bugünləri fəaliyyətdə olan qeyri-gürcü məktəblərinin müəllimləri bu sxemə avtomatik qoşuluflar. Amma gələn ildən, 2016-cı ildən qeyri-gürcü məktəblərinin, o cümlədən Azərbaycan, erməni və rus məktəblərinin müəllimləri bu sxemə qoşulacaqlar. Bu sxemə görə məktəbdə fəaliyyət göstərən müəllimlər 4 kateqoriyaya bölünürlər. Birincisi, praktikant müəllim deyirlər, birinci kateqoriya, praktikant müəllim. Sonra baş müəllim, sonra isə qabaqcıl müəllim, sonra isə mentor müəllim, statusunu müəllimlər məktəblərdə qazanırlar. Amma bugünlər bizim müəllimləri ən çox maraqlandıran odur ki, bizim taleyimiz necə olacaqdır. Bugünləri bizim məktəblərimizdə fəaliyyət göstərən müəllimlərin hamısı praktikant müəllimdir. Ona görə praktikant müəllimdirlər ki, onların heç bir sertifikatı yoxdur. Sertifikat imtihanı 2 mərhələdən olur. Bunu biz dəfələrlə qəzetdə yazmışıq. İlk mərhələdə müəllim tədris elədiyi fənnin biliyini, bacarığı və qabiliyyətini nümayiş elətdirir. Əgər keçid bal toplayırsa, müəllim özünün fənlə bağlı imtihanını dəf etmiş hesab olunur. İkinci mərhələsi müəllimlərin peşəkarlıqla bağlı, bacarığı və qabiliyyətinlə bağlı, yəni professional bacarıqlarının yoxlanması idi. Gələn ildən bizim praktikant müəllimlərimiz baş müəllim statusunu almaqdan ötürü 4 il məktəbdə fəaliyyət göstərməlidirlər və 4 il müddətində praktikant müəllim kateqoriyasından baş müəllim kateqoriyasına keçmək üçün 19 kredit bal toplamalıdır. Bu 19 kredit bal toplamağın necə toplamalıdır və bu 19 kredit balı kim verməlidir? İlk növbədə bizim müəllimlərin ixtisas inkişaf mərkəzindən, o cümlədən Milli İmtahanlar Mərkəzindən və Təhsil Nazirliyinin ictimaiyyətlə əlaqədar təşkilatlarının söhbət əsnasında aydın olur ki, müəllimlərimiz fənlə bağlı imtihanlarını öz dillərində, yəni bu müəllimləri çox maraqlandıran aktual bir problemdir, aktual bir söhbətdir. Yəni müəllimlərimiz fənlə bağlı imtihanlarını öz dillərində verəcəklər Azərbaycan dilində. Yəni müəllimlərin test imtihanları hazırlanır. O cümlədən qaldı ikinci mərhələ.
İkinci mərhələ də ki, bizim əsas çalışdığımız odur ki, müəllimlərimiz ikinci mərhələni, yəni professionallıqla bağlı imtihanda müəllimlərimiz öz doğma dillərində versinlər. Çünki professionallıqla bağlı bilgilər həddindən artıq böyükdür, test nümunələri çox çətin olduğuna görə müəllimlərimiz gürcü dilini bilmədiyi ucubatından yəni bu sertifikat imtihanında iştirak eləyib nailiyyət qazana bilməyəcək. Amma öz üzərində işləyən müəllim, daim bilik və bacarığını artıran müəllim, daim özünü fənninə böyük maraq və həvəs göstərən müəllimlər, o cümlədən gürcü dilini öyrənməsi ilə məşhur olan müəllimlər yəqin ki, bu problemləri dəf edə bilərlər. Məsəl üçün, mən sizə adlı bir nümunə demək istəyirəm. Təzəkənd bir nömrəli ictimai məktəbində Marneyol rayonunun Adilə müəllimə var. Adilə müəllimə rus dili müəlliməsidir. Öz fənninlə bağlı fənn imtihanını verdi, keçid balları aldı və professionallıqla bağlı imtihanı da bu müəllimə azərbaycanlı olmasına baxmayaraq, Azərbaycanla məktəb qurtarmasına baxmayaraq, professionallıqla bağlı imtihanı da gürcü dilində verdi, artıq o baş müəllim statusunu qazanıbdır. Yəni, kim istəsə, özünün arzusu və istəyi olsa, yəqin ki, çox az bir müddətdə bu problemlərin hamısının öhdəsindən gələ bilər. Qaldı, praktikat müəllimin baş müəllim statusunu qazanmaq üçün toplanan 19 balın 10 balını müəllim fənlə bağlı imtihanı dəf eləyərsə və zəruri balları toplaya bilərsə, 10 balı buradan alır. Qaldı 9 bal. O 9 balın 5 balını müəllim professionallıqla bağlı imtihanı verə bilərsə, 5 bal da müəllim oradan alır. Qaldı 4 bal. O 4 bal da 4 il müddətində müəllimin fəaliyyət göstərəcəyi 4 il müddətində müəllimin dərslərinə monitoring elan olunacaqdır. Bu monitoring heç bir müəllimi qorxutmasın. Monitoring onlayn rejim vasitəsilə də ola bilər. Yəni buna birbaşa nəzarət eləyəcəkdir Milli İmtahanlar Mərkəzi yaxud onların nümayəndələri, məktəb direktorunun və məktəb administrasiyasının birlikdə işlədiyi bir proyekt əsasında məktəblərdə həmin bu video dərslər keçiriləcəkdir və müəllimin şagird münasibətini, şagird müəllim münasibətinə fikir veriləcəkdir və müəllimin 45 dəqiqə dərs prosesi dövründə özünü necə aparması, dərsdən vaxtdan səmərəli istifadə etməsinə də qiymət veriləndən sonra, bu 4 bal da buradan veriləndən sonra müəllim artıq 19 balını toplamış olur, yəni 4 il müddətində və müəllim baş müəllim statusunu qazanır. Əgər müəllim 4 il müddətində bu kreditləri toplaya bilməzsə, avtomatik olaraq məktəb müdiriyyəti ilə müəllimin əmək müqaviləsi bağlamamaq hüququ var. Yəni, avtomatik olaraq müəllim məktəbdən uzaqlaşır. İndi, baş müəllim statusunu qazanandan sonra müəllimlərin maaşı da dəyişir, müəllimlərin güzaranı da dəyişir, yəni müəllimlərin məsuliyyəti də dəyişir. Son nöqtədə müəllimin maaşı, demək ki, qabaqsıl müəllim maaşını almaq, əgər baş müəllim statusunu alandan sonra müəllim qabaqsıl müəllim statusunu alırsa, birbaşa özünün əmək haqqında 270-ləri əlavə gəlir gətirir. Ona görə də, əgər bugünləri, mən indi məktəbdə müəllimlərlə tez-tez görüşürəm, onların fikirlərini bilirəm. Məktəblərimizdə bugünlər işləyən müəllimlərin əksəriyyəti 70-dən artıq yaşları var. Bugünlər onlar hələ 4 ildə işləməlidirlər ki, praktikat müəllim statusundan baş müəllim statusunu qazansınlar. Çoxları heç bu qədər yaşadıqlarda da ümid eləyə bilmirlər. Amma mən bütün müəllimlərimizə, istər qocaman müəllimlərimizə, istər gənc müəllimlərimizə, xanım müəllimlərimizə, hamısına uzun ömür, can sağlığı arzulayıram. Mən elə biləm ki, onlar o qədər yaşayacaqlar. Onlar bizim milli məktəblərimizi o qədər qoruyub saxlayacaqlar ki, onlar mentor müəllim səviyyəsində də gəlib çatacaqlar. Ona görə də mənim istədiyim nədir? Heç nədən qorxmaq lazım deyil. Və müəllimlər bilsinlər ki, mən əslində olan yenilikləri çatdırmağımla bərabər hər bir müəllimin zənginə özüm cavab verirəm. Mənə zəng eləyən müəllimin telefon kontrolu getməsin deyə mən keçirirəm, özüm zəng eləyirəm. Çünki mənim üçün dünyada, ölkəmdə, Gürcüstanda ən çox hörmət elədiyim və baş əydiyim insanlar mənim məktəblərdə bir fəaliyyət göstərən müəllimlərimizdir. Onlardan çox azdır. Ona görə də biz əlimizdə olan müəllimləri qoruyub saxlamalıyıq. Onların bugünlər intellektinə, potensialına güclü fikir verməliyik. Baxmayaraq ki, bu dövlət tərəfindən aparılan addımlar var bu sahədə. Amma bu addımların aparılmasının nəticəsi yoxdur. Ona görə ki, bütün dövlətdə
sənədlər, bu və ya digər məlumatlar, pedagoji və metodiki məqalələrin hamısı gürcü dilində çap olunduğuna görə müəllimlərimizə bu öz doğma dillərində çata bilmir. Mən də çalışıram ki, bütün məsələlərlə bağlı müəllimlərimizə bu məsələləri çatdırım. Təhsil qəzeti məktəblərimizə gedir, müəllimlərimiz alır bu qəzeti, oxuyurlar və öz bəhrəsini görürlər. Və eyni zamanda qəzet vasitəsilə nəinki bugünlərin hökumət strukturlarının qayda və qanunları, normativ aktlar, təhsil haqqında qanunlar və ya digər məsələlər Azərbaycanda tərcümə olunur və çatdırılır müəllimlərimizə. Xeyr, eyni zamanda dünyəvi məktəblərimiz haqqında, məktəblərimizdə fəaliyyət göstərən qocaman müəllimlərimiz haqqında, məktəblərimizdə fəaliyyət göstərən gənc kadrlar haqqında biz bu qəzetdə yer veririk. Sonra bizim ikinci bir qəzetimiz, yəni biz şagirdlərimizi də unutmamışıq. Belə bir yeniləşmiş məktəb adlı bir qəzet də bizim nəşr etdiririk və bu qəzet vasitəsilə biz məktəblərimizdə bugünləri fəaliyyət göstərən, oxuyan böyük bacarığı və qabiliyyətə malik olan şagirdlərimizi biz üzə çıxardırıq. Şagirdlərimiz içərisində rəsmi, gözəl rəsm eləməyi bacaran, gözəl rəssamlığı bacaran şagirdlərimiz var. Şeir yazmağı bacaran şagirdlərimiz var. Bugünlər hekayə yazmağı bacaran şagirdlərimiz var. Dərslərindən, olimpiadalardan, idman yarışlarından medallar qazanan, Gürcüstan birinciliyində idman yarışlarında birinci yerlər tutan şagirdlərimiz var. Eyni zamanda mən bu yaxınlarda qəzetə məqalə gəlibdi. İndi artıq o məqalə bu ay çap olunacaqdı. Bolnisi rayonunun Kolar kəndindən Yaşı adında oğlandı. 30-a qədər səs havalarını sazda gözəl ifa eləyir və eyni zamanda gözəl şeirlər yazır. Yəni biz bugünləri qəzetimiz vasitəsilə şagirdlərimizin yaradıcılığına, gələcək inkişafına biz yol açırıq. Yol açırıq, imkan yaradırıq ki, şagirdlərimiz özlərinin gələcəkdə yollarını tapa bilsinlər. Məqsədi İstər şagird qəzetinin, istər təhsil qəzetinin məqsədi odur ki, biz Gürcüstanda yaşayan Azərbaycanlılar heç kəsdən yerdə qalmayaq. Bizim bu torpaqda yaşamaq hüququmuz var. Biz bu ölkənin, bu dövlətin bərabər tam səlahiyyəti hüquqa malik olan vətəndaşlarıyıq. Biz heç nə, heç vaxt, heç kəsdən yerdə qalmamalıyıq. Biz özümüzün mədəniyyətimizi, ədəbiyyatımızı, xalqımızın keçmişini, bugününü, sabahını, şivələrimizi, dialektimizi, milli adət-ənənələrimizi biz bu günləri yaşatmalıyıq və özümüzün adət-ənənəmizlə biz Gürcüstanda yaşayan qeyri-gürcülərə, Gürcü xalqına və digər xalqlara özümüzün qabiliyyətimizi, bacarımızı nümayiş etdirməliyik. Şagirdlərimiz bugün olimpiyadalarda iştirak edirlər və bugünləri, bu yaxınlarda bizim Marneoli 8 saylı məktəbdən bir nəfər oğlanımız Amerikada təhsil alır. Yəni o ingilis dilini mükəmməl öyrəndi və Amerikada təhsilini davam etdirmək üçün lazım olan zəruri balları topladı və o uşaq bugünləri Amerikada bir ailədə yaşayır və orada təhsilini davam etdirir. Yəni bugünləri bizim belə şagirdlərimizi üzə çıxartmaq lazımdır və bu qəzet şagirdlər arasında güclü rəqabət yaradır və bu rəqabət nəticəsində şagirdlərimiz bugünləri elmə, biliyə, bacarığa daha çox böyük üstünlük verirlər. Valideynlər də bu məsələ ilə bağlı çox böyük işlər aparırlar. Yəni əvvəllər valideyn və məktəb arasında demək olar ki, sıx əlaqə yox idi. Amma bugünləri məktəb direktorlarının, müəllimlərin fəaliyyəti nəticəsində artıq valideynlər məktəblə qaynayıb qarışıblar. Yəni onlar tez-tez məktəbə gəlirlər. Öz uşaqlarının fəaliyyəti ilə bilgi və aldıqları bilgi ilə maraqlanırlar. Və bu da əsas təhsilimizin inkişaf eləməsi üçün. Bizim gələcəkdə balalarımızın Gürcüstanın bu və ya digər ali məktəblərində, bu və ya digər ixtisaslar üzrə təhsil alması üçün zəmin yaradır. Mən bütün müəllimlərimizi təbrik edirəm. Mən bütün müəllimlərimizə uzun ömür, can sağlığı arzulayıram. Məktəb direktorlarımıza uzun ömür, can sağlığı arzulayıram. Heç kəs qorxmasın. Sertifikat imtahanından da bağlı, yəni məktəb direktorlarının güzəştləri olacaqdır. Yəqin arzu edirəm ki, deputatımız Mahir Dəziyevdən fərqli olaraq sizin hər birinizi sevən, hər birinizin qarşınızda başlayan Abay müəllim sizə söz verir ki, nə qədər biz varıq, nə qədər bizim xalqımızın, millətimizin bacarıqlı, layiqli, qeyrətli, mənəviyyatını hər şeydən üstün tutan insanlarımız var, məktəblərimiz yaşayacaq və biz də yaşayacağıq və gələcək nəslin nümayəndələrinə biz həm doğma dilimizi sevdirəcəyik, həm də biz onların gözü ictimaiyyətinə, qaynif qarışmasına, inteqrasiyasına bir şərait yaradacaq. Və mən bu fürsətdən istifadə edib bir daha hər birinizə uzun ömür can sağlığı arzulayıram və Prime Televiziya tapaşaçılarına bir daha salamlayıram və monitoring qrupunun rəhbəri Elbrus müəllimə də özümün təşəkkürümü bildirmək istəyirəm. Gələn görüşlərə.